Azərbaycan Respublikasının Konstitusiyasına təklif edilən 18-ci dəyişiklik 89-cu maddə ilə bağlıdır. Bu maddə Azərbaycan Respublikası Milli Məclisi deputatlığından məhrum etmə və Azərbaycan Respublikası Milli Məclisinin deputatlarının səlahiyyətlərinin itirilməsi adlanır. 89-cu maddə 2 hissədən ibarətdir. Referendum aktının layihəsində təklif olunan düzəlişlərə əsasən 89-cu maddənin 1-ci hissəsinin 1-ci bəndinin 5-ci yarım bəndinin sonunda nöqtə işarəsi nöqtəli vergül işarəsi ilə əvəz edilir və həmin bəndə aşağıdakı məzmunda 6-cı və 7-ci yarım bəndlər əlavə edilir. 6. Bu Konstitusiyanın 93-cü maddəsinin 3-cü hissəsinin tələbini pozduqda. 7. Deputat üçün qanunla müəyyən edilmiş etik davranış qaydalarını kobud surətdə pozduqda. Nəticədə Konstitusiyanın 89-cu maddəsi bu məzmunda olur. 1. Azərbaycan Respublikası Milli Məclisinin deputatı aşağıdakı hallarda mandatdan məhrum edilir. Seçkilər zamanı səslərin düzgün hesablanmadığı aşkar olunduqda, Azərbaycan Respublikası vətəndaşlığından çıxdıqda və ya başqa dövlətin vətəndaşlığını qəbul etdikdə, cinayət törətdikdə və məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olduqda, dövlət orqanlarında vəzifə tutduqda, din xadimi olduqda, sahibkarlıq, kommersiya və başqa ödənişli fəaliyyətlə məşğul olduqda, elmi, pedagoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla, özü imtina etdikdə, bu Konstitusiyanın 93-cü maddəsinin 3-cü hissəsinin tələbini pozduqda, deputat üçün qanunla müəyyən edilmiş etik davranış qaydalarını kobud surətdə pozduqda, Azərbaycan Respublikası Milli Məclisinin deputatlığından məhrum etmə haqqında qərar qanunla müəyyən edilmiş qaydada qəbul edilir. 2. Azərbaycan Respublikası Milli Məclisinin deputatları öz səlahiyyətlərini daimi icra edə bilmədikdə və qanunda nəzərdə tutulmuş digər hallarda onların səlahiyyətləri itirilir. Müvafiq qərarın qəbul edilmə qaydası qanunla müəyyən edilir. Dəyişikliyin önəmi nədən ibarətdir? Əlavələr Milli Məclis üzvünün xalqın təmsilçisi adına xələl gətirməməsini təmin etmək üçündür. Bu yenilik millət vəkillərinin fəaliyyətində şəffaflığın artırılmasına və etik davranış qaydalarına tam riayət olunmasına xidmət edəcək. Bundan başqa potensial maraqlar toqquşmasının qarşısının alınması və deputatların fəaliyyətinə ictimai etimadın artılması məqsədini güdür. Qeyd edək ki, bu cür praktika bir çox ölkələrdə, məsələn, Böyük Britaniyada mövcuddur. Düşünürəm ki, Azərbaycan vətəndaşları Konstitusiyaya təklif edilən bu mühüm dəyişikliyə hə deyəcəklər.